Triatlon üzrə milli komandamızın üzvləri Rastislav Pevsovla Kseniya Levkovskaya Ukraynada keçirilən Triatman Iron turnirində uğurla çıxış ediblər. Hər iki idmançımız 180 iştirakçının qatıldığı yarışın baş mükafatına yiyələnib. Triatlonçularımız finişə çatmaq üçün 1900 metr məsafəyə üzməli, 90 kilometr velosiped sürməli və 21 kilometr qaçmalı olublar. Nəticədə milliləşdirilmiş legionerlərimiz Kiyevdə reallaşan turnirin qızıl medallarını qazanıblar. Qeyd edək ki, triatlonçularımız ilin sonuna kimi bir neçə yarışa çıxacaqlar. Seçməmizin üzvləri sentyabrın 5-6 aralığında dünya çempionatı, ayın 13-ü və oktyabrın 10-unda dünya kubokunda qüvvələrini sınayacaqlar. Pevsovla Levkovskaya həmçinin oktyabrın 17-si və noyabrın 21-i, 22-si tarixlərində Avropa kubokunda da iştirak edəcəklər.